Türk dünyasının sənətkarlarından biri olan Barış Mançoyla Əliyevin, ulu öndərin görüntüləri və xatirələrini paylaşaq, izləyirik. Evində kabul edən, çox sevdiyim, çox saydığım, bir büyük olaraq, hakikaten çox içdən sevdiyim hörmətli Prezidentimiz Haydar Aliyev var. Bizi normal bir televizyon ekibi gibi sadece bir müsahabe, bir röportaj, bir konuşma için çağırmadı. Bir kere evine çağırdı. Bu ziyaret maksadımız bütün dünyanın bildiği devlet başkanı, devlet adamı Haydar Aliyev değil de bir aile babası, aile büyüğü, dede Aliyev'i bizi izleyenlere tanıtmak. Siz, ben memnunum ki siz bugün benimle aile hakkında sohbet yapmak istiyorsunuz. Çünkü benim hayatım hemşe siyasetle bağlı olur. Ona göre de benden müsahip yapmak isteyenler, benden danışmak isteyenler, benden konuşmak isteyenler daima siyasetten, politikadan bana suallar verir. Şimdi ben bu günleri, bu pazar gününde artık aileyle alakadar, belki de politikadan, siyasetten kenar olan meselelerle alakadar sohbetler aparmağı ben özüm için çok ehemmiyetli sabitirim. Bu belki de benim hayatımda bir belirce değişikliğe bana getirecektir. Çünkü daimi siyaset, daimi iktisadiyat, daimi ekonomi, daimi insanların durumu falan bu benim iller boyu gördüğüm işlerdir. Bugün belə xatirələr çox olacaq. İtibar müəllimə təşəkkürümüzü bildiririk. Bəli. Çox şirin. Bu 1996-cı ildə idi. Bəli. Ulu Öndər ondan Barış Mançoyla Novruz bayramı şənliyində görüşdü. Barış Manço gəlmişdi. Azərbaycanda Novruz şənlikləri necə keçirtməsi ilə bağlı bir proqram hazırlayırdı. Orada tanış oldular. Edər Elif dedi ki, mən səni yaxşı tanıyıram. Mən dinləmişəm sənin mahnılarını, çox sevirəm. Barış da xahiş etdi ki, mən çox istərdim bir ayrıca bir görüşümüz olsun, biz sizinlə bağlı bir özəl reportaj hazırlayaq. Cənab Prezident razılıq verdi və bir neçə həftə sonra ikinci dəfə Barış qayıtdı, gəldi Bakıya. Bax, həmən o indi gördüyünüz kadrlar o vaxt çəkilib. Bəli. Bir bazar günü, özdə bir bazar günü o vaxtını ayırdı və çox böyük bir reportaj hazırlandı, dəfələrlə Türkiyədə də nümayiş olundu və Barışın bir kəlmə orada sözü var. O dedi ki, cənab prezident, siz Azərbaycanın liderisiniz, Türk dünyasının liderisiniz. Amma siz əgər Amerikada doğulsaydınız, biz bugün sizin yanınıza, bura deyil, Ağ Evə gedəcəyik. Yəni, onu böyük liderlik istedadını, o Allahın verdiyi lütfü, Barış və Barış kimi bir çoxları hiss edirdi. Amma dilə gətirən və efirdə bunu çox belə səmimi qəlbdən söyləyən Barışın bu sözləri əvviyyətlə, bir həqiqətdir. Bəli.